Vatanda şöyle bugüne sabahın akıtı öyle yani. Amin. Günahı yok. Amin. Bu vatanda ne? Namı yazdım ya. Bu vatan namusu da. O vatanda bu bayramın şahitlerisi İsa rehber kimi? İşveren diyor diye. Pis dede düşür bağlı. Ben şahsen bunun əvəzindən əzab çəkirəm. Vatandaş kimi. 5 noyabrda Qurban Məmmədovun işində şahidlə zərər çəkənin çarpaz indirilməsi aparılıb. Avtoqəzanın baş vermə vaxtı şəraiti ilə bağlı şahid və zərər çəkən ziddiyyətli cavablar veriblər. Qurban Məmmədov şahid Xanlar Bayramovun prokurorun təsiri altında onun əleyhinə ifadə verdiyini bildirib. Çox belə mən xədərə çəkən var. Mən sizin prokurorun bir şey deməyinizi xədərə çəkirəm. İşə xəbəriniz yox. Məhkəmədə vəkil Fəxrəddin Mehdiyev Qurban Məmmədova qarşı həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə bağlı vəsadət verib. Hakim müşavirədən sonra vəsadəti təmin etməyib. Artıq demək olar ki, bütün şahidlərin yalancı şahidlər ifşa olunubdur, sübutlar darmadağın olunubdur, uydurma sübutlar demək olar ki. Qurban Məmmədovun həbsdə saxlanılması elə bir situasiyada tamamilə yol verilməz haldır. Çox ciddi qanun pozulmuşdur. Növbəti məhkəmə prosesi 7 noyabrda keçiriləcək. Prosesdə Qurban Məmmədovun təklif etdiyi şahidlər dindiriləcək. Qurban Məmmədov maşınla adam vurmaqda təqsirləndirilir. O, avtodayanacaqda maşını saxlayarkən nəzarətçinin göstərişi ilə maşını geri verib və bu zaman nəzarətçi ayağından xəsarət alıb. Daha sonra vəkilə əlavə ittiham verilib. O, şahidin zərər çəkmiş şəxsin yalan ifadə verməsi məqsədi ilə onları pulla ələ almaqda ittiham olunur. Amma vəkil həbsini hakimiyyəti sərt tənqid etməsi ilə bağlayır.